Bugün Milli Məclisin payız sesiyası başladı və hazırda Milli Məclisin payız sesiyasının ilk plenar iclası keçirilir. İclasın gündəliyinə 15 məsələ daxildir. Deputatlar əvvəlcə payız sesiyasının qanunvericilik planını müzakirə edəcəklər. Hansı qanun layihələri payız sesiyasında qəbul olunmalıdır, hansı məsələlərə baxılmalıdır, onu müzakirə edəcəklər. İkinci məsələ vətən müharibəsinin başlanmasının il dönümü ilə bağlı Milli Məclisin bəyanatının verilməsidir. Bu məsələ ətrafında da müzakirələr aparılacaq və Milli Məclis zəfər tariximiz sayılan sentyabrın 27-sində başlayan vətən müharibəsi ilə bağlı bəyanat qəbul edəcək. Qeyd edim ki, Konstitusiyaya görə Milli Məclisin payız sesiyası dekabrın 30-una qədər davam edəcək. Bugün ilk plenar iclası olsa da artıq 15 gündür ki, komitələrin iclasları keçirilirdi və payız sesiyası üçün qanun layihələri müzakirə olunurdu komitələr səviyyəsində. Onu da qeyd edim ki, payız sesiyasında həm də Azərbaycanın növbəti il üçün dövlət büdcəsinin müzakirəsi planlaşdırılır.